Salamu aleikum, matematik kanalına xoş gəlmisiniz. Bu matematik bir playlistinin 76-cı videosudur. Biz taban aritmetiği mövzusunun 4-cü özəlliyini işləyəcəyik. Sayfa nə olacaq? 257-ci səhifə, 257-dən baxın. İlk sualla başlayaq. 7lik say sistemində 2 ədəd verilib, bunları toplamağımızı istəyir. Eynən onluq sayı sistemində məsələn 2 ədəd toplamağı yada salaq, məsələn 347 ilə 743-ü necə topluyurduq? 7 ilə 3-ü topluyurduq, nə elirdi? 10 elirdi. E, onluq sayı sistemində 10 olmadığına görə nə elirdik? Onu 10-a bölürdük. 1, 1 yazırdıq və sıfır yazırdıq, 1 yadda qalır. Ayda da 4 + 4 = 9, 8, 1 də yadda 9. Yəni 7 ilə 3-ü 10 yenə e 0 yazırdıq bir yadda bu şəkildə topluyurduq. Eynən burada da elə edəcəyik. -el 6 ilə 5-i toplayacaq 11 eləyəcək. 7-lik e, sistemdə 11 yoxdur. Onda nə edəcəyəm? E, 4 yazacağam. 4-ü hardan aldım bu arada? 11-dən 7-sini çıxdım. 1 yadda qalacaq. Yəni o 7-liyin 1-ini götürdüm, yadda qaldı. 3-lə 0-ı topladım, 3. 1 də yadda oldu nə? 4. Qəriyə qaldı 5-lə 2. 2-nə 5-i topladım, 7. 7-li sistemdə 7 yoxdur. Nə edəcəm? 0 yazacağam. Yenə 1 yadda qalacaq. 1 də yazacağam bura cavabı 1044 olaraq tapacağam. Təbii ki, orada 1044 deyil oxunmaz da hər halda. Sırada 60-lıq sistemdə 2 ədəd topluyuram. 5 ilə 2-ni topladım, 7. Nə yazacam? 7-dən 6-nı çıx, 1. 1 yazandan 1 yadda qalacaq. 3-ünə 1-i topladım, 4, 1-də yadda 5. 4-ünə 5 topladım, 9, 1-də yox, yadda, yadda yoxdur, 9. 96-nı çıx 3, qalığı yaz bura, 1. Biri... Aha. Bax bu şəkildə apacaxsın. Sırada Diqqət et, 7 ilə 1-i topladın, elədi 8. 8-ci sistemdə 8 yoxdur. 8-ci axitsə böləndən qalığı yazacasan yerinə, yəni 0 yazacasan, 1 yadda. 7 + 1 daha 8. Yenə 0 yazacasan, 1 yadda. 7 + 1 daha 8. Yenə 0 yazacasan, 1 yadda. Biri də bu şəkildə yazacaqsan və bu sənin cavabın olacaq. Çıxma əməli. 5-dən 2-ni rahatca çıxacaqsan, 3. Amma 1-dən 6-nı çıxamayasən, bu 4-dən 1 6-lıq, 7-lik alasın. Bax, normalda desəncə bir 10-lu qalıb qoyuram bura. İndi onluq sayı sistemində desən, yeddilə sistemdə desən, burdan bir yeddiliyi alıb bura qoyasan bura olacaq 8. 8-dən 6-sını çıxalsan eləyəcək 2. Burdan 1-i götürdün axı, 3 qaldı. 3-dən də 2-sini çıxalsan eləyəcək 1. Va, sıradakı 3-dən 4-ün çıxılmırsan. Ona görə burdan bir altılı qalıb qoyacaqsan bunun üstünə. Eləyəcək 9. 9-dan 4-ü çıxalsan eləyəcək 5. Burda qaldı neçə? 0. 0-dan 5 çıxılmırsan. Bir altılıq daha gətirəsən eləyəcək 6. 6-dan 1 çıxalsan 1. Burda nə qaldı? 1. 1-dən 0-ı çıxanda 1, burada da 3 var idi, üstündən də 1-i çıxanda 4 e, var idi, 4-dən də 1-i çıxanda 3. Daha bu şəkildə alacaqsan. Və sırada aç sual. Yenə 9-luq sayı sistemindən 0-dan 1-i çıxarmırsan, ən başdan gəlirsən. Bundan 1-i alıb qoysan bunun üstünə, əslində burdan gəlirsən də, ayda məsələdir. Bu olar 9. Doğrumu? 9-dan 1-i çıxırsan 8. Bu artıq 1-i aldığına görə bu da 9-dur. 9 idi. 1-ni aldın, 8 oldu. Bu da 9'uzdur. 1-ni aldın, 8 oldu. Bu da zətn yoxdur. 1-ni aldın, verdin bura. Cavab nə oldu onda? 888 şəklində tapıldı. Bəli, vurma necə gedəcəkdi? 5-i vuracağıq 3-ə. Bunu belə yazım vurum da. 43, 25. Da bu artıq şeylər yazmıram. 5-i 3-ə neçə edir? 15. 15-i bölsən 6-ya, ağlında təbii ki, bilirsən bunu. Xalıqda nə düşür? 3 düşür. 3 yazırsan, 1 yadda. 5-i 4-ə 21. 1 də yadda 20, 1 də yadda 21. 21-i bölürsən neçiyə? 6-ya. Qalıqda nə qalır? 3. Neçə düşür? 3 düşür. Aha, 3 yazsan bura. Bax. Sonra 2-ni vursan 3-ə 6. 0 yazırsan, 1 yadda. 2-ni vursan 4-ə 8, 1 də yadda 9, 31. Şəkilində yazırsan. Toplayanda 3 ə 3 6 yazanmırıq 6 yazanmırıq Ona görə 0 yazırıq bir yadda 1 bir, bir də yadda Biz bu şəkildə aldıq 2040 33 onlar 40 ucalıb Yəqin ki, hardasa yanlışlığımız var. Təzədən bir də baxaq. 5-i vururuq 3-ə 15 15-i 6lıq sistemdə yaz. 15 15-də rəbir 2 dənə 6lıq götürürük. 3 yazırıq. Ha 2 yadda qaldı. 5 * 4 = 22 yadda. Olur 22. Amma 22 yazanq var. 3 dənə 6-lıq götürürük, geriyə 4 qalır. 4 yazırıq bura 3 olur. Bəli, ona görə də bu da nə olur? 4 olur. Tamam. Sıradakı diqqətli olaq, yenə başlayırıq. Deməli 32-ni -nə vururuq neçəsə 45-ə? 5-i vursan 2-yə 10. 1 7-li götürürsən. 3. O 1 yadda qaldı. 5-ə vursan 3-sə 15. 1 də yadda 16. 16 yazanmırsan. 2 dənə 7-lik götürürsən, 2 yazırsan. 2 dənə də 7-lik götürdüyü, onda yazsan bura. 223. Sonra 4-ü 2-yə vursan 8. 8 yazanmırsan. 1 yedilik götürürsən, 1 qalır. 1 də yadda qaldı. 4-ü 3-sə 12. 1 də yadda 13. 13 yazanmırsan. 1 yedilik götürüb 6 yazırsan. 1 dənə də yedilik burada qaldı. İndi bunları toplayırsan. 3 3 2 ilə 6 8. 8 yazanmırsan. 1 yazırsan, 1 yadda. 2 1 də yadda 2. 1 bir də yadda 2 baxmışam. Bəli. 1-i 5-likdədir, 1-i 6-lıqdadır. Bu 5-likdəni mütləq 6-lığa gətirməli. 24-ü 5-likdən 10-luğa keçirdək. Olacaq 4 + 10 14. 14-ü keçirdəy 6-ya olacaq 14-ü 6-ya böləndə 2 12 2 22 O zaman 22 ilə 46-nı 41-i topluyacağıq. 2 ilə 1 3. 2 ilə 4 6. 6 yazanmaraq 0 yazacağıq 1 yadda. 103. Ha, sıradakı 5-likdə, 5-likdə topluyuruq. 42 ilə 33-ü topluyuruq. 5. 5 yazanmıram. 0 1 yadda. 7 1 də yadda 8 3 1. 130 edər. 130 neçədədir? 5-likdədir. Çevirirəm onluğa. Elə isə 0 + 3 * 5 + 1 * 25. Elədi neçə? 30. 30 yox, 30 yox, 40. 40-ı çevirəm 6-lığa. Bölürəm 6-ya yəni. 6 dəfə. Yox, 4 dəfə. 4 dəfə 6-nın 36. 4. E, 6 dəfə. 6-da 6-nın 36. 4. Sonra 6-nı da bölürəm 4-ə, e, 6-ya. 1 dəfə. 6 0. Cavab 104 sıradakı 6-lıqdadır. Bunu da 6-lığa gətirəm. 21 nə deməkdir? 400 say sistemindəki 21 1+8, yəni 9 demək. 9-u çevirsəm 6-lıq say sisteminə 11 eləyəcək. 1 6 3 13 başlanğıc 13. 40-dan çıxıram 13-ü. 6-dan 3-ün 3-ü. Burada qaldı 2. 3, 3-dən də 1-in 2-si 23. 23 6-lıqdadır. Çevirəm onluğa. 3+ 12 15 15-i 5-liyə çevirirəm. O da elə 30. Bax. 60 10, zətn 6 eləyəcək. İçdə i̇şte 7 deyək. Bəli. Uh, o, forumçu sualımıza aidə gələcək videolarda görüşərik.